Azərbaycanda əlilliyin müəyyənləşdirilməsi meyarlarının dəyişdirilməsi ilə bağlı yeni qanun Milli Məclisdə 3-cü oxunuşda qəbul edildi. Qısa xatırlatma edim ki, yeni meyarlara əsasən əlillik qrupları bundan sonra orqanizmin funksiyalarının itirilməsinə görə faizlərlə ifadə olunacaq. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə son 3 ildə 17 min əsassız əlillik ləğv edilib. Bəs illərdir öz həyat güzəranını əlillik pensiyası üzərində quran vətəndaşlar bundan sonra nə etməli? Millət vəkili Musa Quliyev müsahibə zamanı bildirdi ki, bu şəxslərlə bağlı hazırda dövlət tərəfindən 3 istiqamətdə işlər aparılır. Bunlardan biri özünü məşğulluq proqramıdır. İkinci istiqamət müştərək iş yerləri var ki, bəzi özəl sektorda olan müəssisələri stimullaşdırmaqdan ötürü ki, vətəndaşları artıq sayda işə götürsün. Dövlət büdcəsindən yarı bayarı müəyyən müddət ərzində, yarım ilmi bir il ərzində əmək haqqının ödənilməsi prinsipi var ki, sən bu adamı işə götür, mən əmək haqqının yarısını sən verəcəksən, yarısını dövlət büdcəsindən veriləcək. Bir il ərzində özünü doğruldarsa, tam sənin üçün hesab edersen ki, yararlı bir işçidir, ondan sonra o fəaliyyətini davam elətdirər, sən onun əmək haqqını verirsən. Üçüncü istiqamət onlara yeni peşə öyrədilməsi ilə bağlıdır və peşə kurslarına onlar cəlb olunur və peşə kursu da olduğu müddətdə də onlara müavinət verilir. Ondan sonra isə yeni ixtisasla işlə təmin olunur. Yəni bunlar hamısı bu proseslər gedir, amma ən yaxşısı olardı ki, elə əlillik dərəcəsi ləğv olunan günü onlara bu hüquqlar da izah olunsun və o istiqamətə onlar yönəldilsin ki, o vətəndaşlar da pensiyasız qalmasın. Qeyd edək ki, 2021-ci ilin ilk 5 ay ərzində 15 minə dək şəxsə əlillik təyinatı aparılıb. Onlardan 5 minə yaxını ilkin, qalanları təkrar əlillik təyin edilənlər olub.